Ölkəmizdə Formula 1 azarkeşlərinin təxminən 2 illik həsrəti başa çatır. Buna deməyə əsas isə artıq müəyyən yerlərdə yarışa hazırlıqların start verilməsidir. Bakı şəhər halqası hazırlıqlara məhz pit stop yerindən start verib. Bunu isə hardasa simvolik olaraq qiymətləndirmək olar. Belə ki, ötən mövsüm Azərbaycan Grand Prix-si koronavirus pandemiyasına görə ləğv olunmuşdu. Bu il yenidən yarışın keçiriləcəyi demək olar ki, dəqiqləşib. Yəni ki, Azərbaycan Grand Prix-si bir mövsüm pit stopa daxil olduqdan sonra yenidən trasa çıxaraq mübarizəyə davam edəcək. Formula 1-in ilkin açıqladığı ilkin təqvimdə Azərbaycan Grand Prix-sinin iyunun 4-ü 6-sı aralığında təşkil olunacağı göstərilib. Bu isə Dünya Çempionatının mövsümdə 6-cı mərhələsidir. 2021-ci ilin ilk Grand Prix-si martın 28-də Bəhreyndə yerləşəcək. Daha sonra İtaliya, Portuqaliya, İspanya və Monakoda yarış təşkil olunacaq. Bunun ardınca pilotlar küləklər şəhərinə təşrif buyuracaqlar. Hazırlıqlar ölkəmizdə tətbiq olunan karantin rejiminə uyğun şəkildə aparılır. Bakı Şəhər Halqası Əməliyyat Şirkəti isə yarış, hazırlıqlar və azarkeşlərin iştirak edib etməyəcəyi ilə bağlı yaxın günlərdə ətraflı məlumat verəcəyini bildirib. Bütün mərhələlərdə olduğu kimi Azərbaycan Grand Prix-sində də 10 komandanın 20 üzvü yarışacaq. Pilotlar Bakı Şəhər Halqası adlandırılan bu yolda mübarizə aparacaqlar. Yolun uzunluğu 6 kilometrdir. Və saat istiqamətinin əksinə hərəkət edir. Azadlıq meydanından başlayan yol hökumət evinin ətrafı ilə fırlanaraq Qız qalasına çatmaq üçün içəri şəhər ətrafında 2,2 kilometr dairə edir və Neftçilər prospektinə çıxaraq başlanğıc yerə dönür. Trekin ən geniş yeri 13 metrdir. Ən dar hissə isə trekin içəri şəhər ətrafında olan bölmələrində, o cümlədən 7-ci və 8-ci döngələrdə 7,6 metr təşkil edir. Xatırladaq ki, bu ölkəmizdə keçiriləcək 5-ci yarış olacaq. 2016-cı ildəki ilk mərhələ Avropa Grand Prix-si adlandırılmışdısa, növbəti 3 mövsümdə Bakıda reallaşan turnir Azərbaycan Grand Prix-si olub. Küləklər şəhərindəki əvvəlki 4 Grand Prix-ni müvafiq olaraq Almaniyalı Nico Rosberg, Britaniyalı Lewis Hamilton, digər Almaniya təmsilçisi Sebastian Vettel və Finlandiyalı Valtteri Bottas qazanıb. Formula 1 üzrə Dünya Çempionatının 72-ci mövsümü mərhələ sayına görə rekorda imza atacaq. Belə ki, bu il 23 Grand Prix-nin keçirilməsi planlaşdırılır. Artıq komandaların təqdimatına da başlanılıb. İlk təqdimatı Böyük Britaniyada McLaren komandası həyata keçirib. Qeyd edək ki, 2021-ci il Dünya Çempionatına dekabrın 12-sində Abu Dabidəki yarışla yekun vurulacaq.